Əziz izləyicilər, Hisense firmasının 9 kiloluq qara rəngdə paltar yuyanı endirimdədir. İnverter motordur, işığa qənaətlədir. 19 proqramdan ibarətdir. 15 dəqiqə tez yuyub yaxalama proqramı var. Parla yuma proqramı var. Parla yuma onun üçündür ki, paltarda olan ən dərindəki ləkələri, çirkləri parla yumşaldır və paltarı təmiz yuyur. Açıska baraban proqramı var. Açıska baraban proqramı onun üçündür ki, baraban öz-özünü təmizləyir. Paltar yuyanda Wi-Fi sistemi də var. Telefondan paltar yuyana qoşularaq paltar yuyanı telefonla da idarə etmək olur. 1400 dövriyyədir, 90 dərəcə qızdırmayladır. Ekranı var, idarə etməsi sensor idarə etməklədir. Paltar yuyan qapağı şüşə qapaqladır, barabanı keramika qızdırıcıyladır və genişdir. Hisense paltar yuyanın rəsmi zəmanəti 1 ildir. Şəhər daxili və rayonlara da çatdırılma xidmətlərimiz pulsuzdur. Buyurub endirimlərdən yararlana bilərsiniz.